Kaliber layihəsinin YouTube kanalında yayımlanan yeni sujet Qarabağda Rusiya sülhməramlı kontingentinin arxasında gizlənən qanunsuz erməni yaraqlılarının sərsəm açıqlamalarının onlar üçün doğuracağı acı nəticələrə həsr edilib. Müəllif Prezident İlham Əliyevin Laçında irəli sürdüyü konkret tezislərə toxunaraq vurğuluyor ki, erməni separatizmi ilə məşğul olanlar tarixdən dərs almaq istəmirlər və görünür mazoxizmə meyillidirlər. Öz növbəsində müəllif Amerika Birləşmiş Ştatlar Dövlət Departamentinin mətbuat katibi Matthew Miller'in Azərbaycan Prezidentinin Qarabağdakı separatçılarla bağlı amnistiya bəyanatına da toxunub. Sujetdə qeyd olunur ki, Birləşmiş Ştatlar da Prezident İlham Əliyevin amnistiya ilə bağlı son açıqlamalarını alqışla qarşılayıb. Nədənsə bu açıqlamadan sonra separatçıların sərsəm iddiaları isteriya ilə əvəz edildi. Özü də bu isteriya təkcə Xankəndidə deyil, Paşinyanın komandasında da özünü biruzə verdi deyə müəllif qeyd edib.